Ötçəm İskəndərov kimdir? 1955-ci ildə Nəftçədə rayonunda dünyaya gəlmishdir. 1975-1979-cu illərdə Moskvada universitet oxumuş, aktoly fakültəsini bitirmişdir. Elə məzun olduğu ildən Azərbaycan film kinostadiyasında işləməyə başlayıb. O Azərbaycan Dövlət Mədənt və İncəsənət Universitetində aktyor sənətində təhsil görmüşdür. Ötgəm İskəndərov Azərbaycan Dövlət Gənç Təmaşatçı Teatrında uşaq və yeniyetmələrlə tərbiyəvi iş aparan təşkilatçı, pedoqog vəzifəsində çalışır. Ötgəm İskəndərov indiyə kimi 40-dan çox filmdə yer almışdır.